Dəyərli izləyicilərim, hamınızı salamlayıram. Mənim mətbəximə xoş gəlmisiniz. Bugün biz piti hazırlayacağıq. Daha doğrusu şəki pitisi. Düzdür, Bakı pitisi də var. Lakin şəki pitisi qədər tanınmayıb. Şəki pitisi nəinki ölkə daxilində, həm də dünyada Azərbaycan mətbəxini tanıdan, sevdirən yeməklərdən biridir. Bunda şəkillərin çox böyük rolu var. Çünki ənənəni davam etdirərək gələn qonaqlara yüksək səviyyədə bu yeməyi tanıdırlar və dadanların da damağından bu təamın dadı getmir. Hər dəfə Azərbaycana gələndə bu təamı yemək istəyirlər və beləliklə şəki pitisinin adı sanı dünya sərhədlərini aşıb keçir. Çox dadlı, doyumlu, tutumlu yeməkdir. Qışdır, havalar soyuqdur, küləkdir. Hətta Bakıda bugün qar da yağır. Belə havada pitinin yeri var. Həm isti, həm də kalorili yeməkdir. Bədənə güc, qüvvət, istilik verir. Xəstəliklərə qarşı müqaviməti artır. İndi biz hazırlamağa başlayırıq. Əgər sizin üçün də maraqlıdırsa, buyurun izləyin. Bunun üçün ən əsası, pitini hazırlamaq üçün saxsı qab lazımdır, piti qabı lazımdır. Lazım olan digər ərzaqlar, ət. Mən qoyun ətinin but hissəsini istifadə edirəm. Ət yağsız götürürəm və üzərinə quyruq qoyacağım. Quyruğun öz yağı xörəyə çıxacaq. Axşamda isladılmış noxud, şabalıd, turşu, zəfəran, bir də soğan. Hösan soğanı ilə hazırlayanda daha da ləzzətli olur. Və bir də su. Pitini bir nəfərlik güvəclərdə hazırlayanda tərkibinə daxil olan ərzaqların özlərinin ölçüsü var. 100 qramlıq stəkanla bir dolu stəkan isladılmış noxud əvvəl güvəcin içərisinə tökülür. Sonra üzərindən 100 qram tikə ət qoyulur və üzərinə 30-40 qram da quyruq qoyulur. Üzərinə su əlavə olunur. Ağzına çıxana qədər su əlavə olunur. Lakin gördüyünüz kimi bizim güvəcimiz bir qədər həcmi çox olduğundan ona görə mən ərzaqları da təbii olaraq bir qədər artıq götürəcəyim. Birinci güvəcin içərisinə noxudu əlavə edirəm. Mən bir stəkan yarım götürürəm. Noxudu əlavə olandan sonra əti yumuşam, xırda tikələrə parçalamışam. 250 qram ət götürürəm. Əti əlavə edirəm. Noxudun üzərindən əti və quyruq. Quyruğu da üzərindən, ətin üzərini örtür. Bu, içərisinə su əlavə edəcək. Suyun buxarlanmasının qarşısına alır. Və su içəridə qaynayaraq əti bişirir. Əti, noxudu bişirir. Suyu da əlavə etdim üzərinə çıxana qədər. Sonra ocağın altını ocağı gür açırıq və üzərinə dəmir qoyuruq. Dəmirin üzərindən güvəcimizi qoyuruq və kəfinin çıxmağını gözləyirik. Su isiləndən sonra mən duzunu zövqə görə duz əlavə edirik. Biz çox duzlu sevmədiyimizdən yarım çay qaşığı əlavə edirəm. Beləliklə, duzu əlavə etdikdə kəfi daha yaxşı çıxır. Qaşığı salıb biraz qarışdırır ki, ətlərin altında olan kəflər də üzə çıxsın. Rahat kəfini yığa bilək. Artıq gördüyünüz kimi kəfi artıb. Qaşıqla kəfini yığıb atırıq. Pitinin suyu şəffaf olmalıdır. Ona görə də çalışmaq lazımdır ki, kəfini yaxşı yığasınız. Çünki bunu sonradan süzmək imkanı da olmayacaq. Bu qaydada yaxşı kəfini yığıb atırıq. Kəfini tamamilə yıkandan sonra bu qaydada altını söndürürük. Və üzərinə
Mən hörsən soğanından da istifadə edirəm. 2 balaca baş hörsən soğanı. Belə çox xırda yox. Belə doğrayıram. Qurd doğramışam. Üzərindən əlavə edirəm. Mən sobada pişirəcəyəm. 5-6 saat müddətində sobanın lap az temperaturunda pişirirəm. Və sobaya qoyuram. Lap az temperaturda. Sobaya yerləşdirirəm. 5-6 saat müddətində sobada qalacaq. Artıq 4 saat yarımdır ki biz seni pişməyə qoymuşuq. Mən arada nəzarətsiz saxlamamışam. Arada baxmışam. Bir yarım saat götürməyə qalmış. Ağzını açmışam. Gördüm ki yumşalıb pişib. Ağzını açdım ki üzəri də qızarsın. Artıq hazırdır. Görürsünüz ki üzəri qızarıb. Mən indi onun ətləri də pişib. Baxmışam. İndi turşusunu, şabaldını əlavə edirik. Mən turşunu özüm hazırlayıb, ucuz olan vaxtı, həm də ki keyfiyyətli olan vaxtı. Çünki sonradan şabalıtlar bəzən görürsünüz ki, təzə çıxanda daha yaxşı olur, daha gözəl olur. Sonradan onun zavalı olur üzərində, saxlaya bilmirlər, yaxşı qalmır. Ona görə də təzə çıxanda onu alıb təmizləyib dondurucuda daha çox alıram, dondurucuda saxlayıram. İstədiyim vaxtda həm yaxşı olur, ağ qalır, çox gözəl olur. Həm də ki, belə daha sərfəlidir. Mən onu həmin şabalıdı turşunun hazırlanması videoları kanalımızda var. Əgər maraqlananlar, mən altda linki də qoyacağam. Girib oradan baxa bilərlər. Videonun altında qoyacağam. Şabalıdın turşusunu biz şabalıdı çox sevirik. Ona görə biraz çox əlavə etdim. 2 ədəd, 3 ədəd də turşu üzərindən qoydum. 5-6 ədəd şabalıq, 2 ədəd, 3 ədəd turşu. İndi bunu yenidən sobaya qoyuram. Bunu yenidən sobaya yerləşdiririk. Elə həmin dərəcədə namıqsa biz yarım saat müddətinə belə saxlayırıq. Şabaldının turşusunu əlavə edib sobaya qoyduq pitini. İndi 15 dəqiqədən sonra biz açıb üzərinə zəfəran əlavə etməliyik. Ona görə də zəfəranı dəmləyirik. 6-7 tel zəfəran tökürük içərisinə. Və çayını qaynayanda üzərinə istisi qaynar su tökür. Ağzını bağlayır. Və ağzını bağlayıb bu şəkildə dəmirin üzərinə qoyur. Altını da bam verir. Çox vermək lazım deyil. 20 dəqiqə keçəndən sonra sobanı açırıq. Pitini çıxarır. Və içərisinə dəmlədiyimiz zəfəranı əlavə edib bir 10 dəqiqədə elə ocağın üzərində, dəmirin üzərində qazda qoyuruq. Dəmirin üzərində altını vam açırıq, qazı vam açıb qoyuruq. Bu şəkildə 10 dəqiqədə qalır. Bir 10 dəqiqədə vam otda dəmirin üzərində zəfəranla bir yerdə dəmlənəndən sonra artıq xörəyimiz hazırdır. Süfrəyə verə bilərik. Elə bu qabda süfrəyə verilir. Onu götürürəm. Və süfrəyə elə öz qabındaca verilir. Baxın bu qaydada. Yanında şorabı ilə, soğanla, mən yeri gəlmişkən şorabaların hazırlanmasını sizinlə paylaşmışam. Arzu edənlər kanalımızda var, girib baxa bilərlər və yaxud mən linkini altda paylaşacağam sizinlə. Girib baxa bilərsiniz. Sumaqla, nane ilə, nanəni də paylaşmışam sizinlə öz hazırladığımda. Onun da linkini altda qoyacağam. Girib baxa bilərsiniz. Duz, istiot və təndir çörəyi ilə. Yəni təndir çörəyi ilə yeyiləndə daha dadlı olur. Pitinin öz
yeyilmə qaydası var. Mən indi onu nimçəyə çəkib, mən həm nimçə, həm də kasa götürmüşəm. Mənim kasa və nimçənin əsr yarımdan çox yaşı vardı. Mən çox fikirləşdim ki, bu yeməyi nədə servis edim, süfrəyə nədə verim. Ona görə belə fikirləşdim ki, bu qablar onun üçün daha uyğun olar. Çünki qədimdir, qədim qablardır. Bu mənim nənəmlə gəlinliyi olub. Ona da öz anasından qalıb. Qabaq istifadə olunub, lakin indi biz onu antikvar kimi saxlayırıq. Mən də onun qaydasını göstərirəm. Birinci suyunu kasanın içərisinə tökürük. Suyunu süzürük. Suyunu süzəndən sonra yerdə əti, noxudu, bərk hissələri qalır. Görürsünüz, çox yumşaq pişiblər. Piti öz adını peti sözündən götürüb. Bu da yumşaq, zərif deməkdir. Bu ona görədir ki, yəni bu da zərifdir, yumşaqdır. Sobada uzun müddət qaldığına görə çox yumşaq, həlhul bişməlidir, yumşaq olmalıdır. Adi çəngəlin köməyi ilə bu yüngül hərəkətlə əzilməlidir, yəni yumşaq olmalıdır. Mən də onu əzmək istəmirəm. Lakin sizə onun necə yumşaq olduğunu göstərmək istəyirəm. Çox yumşaqdır. Yəni, belə də olmalıdır. Bu qaydada. Yəni, içərisinə zövqə görə sumaq, nanə, duz, istiot əlavə olunur və çörək içərisinə çörək doğranılır, yeyilir. Bərk hissələri də əzilib, bu şəkildə yeyilir. Bu qaydada. Bu da mənim hazırladığım piti idi. Əgər siz də bəyəndinizsə, bu reseptlə hazırlaya bilərsiniz. Mənim hazırladığım piti sizin xoşunuza gəldisə, like etməyi və kanalımıza abunə olmağı da unutmayın. Siz də hazırlayın, xoş olsun.